Hər vaxtınız xeyir olsun. Son illərdə valideynlər və mütəxəssislər arasında geniş müzakirə mövzusu olan uşaqların erkən yaşda telefon və qajetlərdən istifadə etməsi haqqında araşdırma aparmışıq. Bu pis vərdişin uşaqların emosional və psixoloji durumuna təsirini bilmək istəyirsinizsə, diqqətiniz bizdə olsun. Yaxşısı budura sonadək baxsaz biləcəksiniz ki, diqqət dağınıqlığı, stres və aqressiya, yuxu problemləri, göz zəifliyi, ünsiyyət bacarığının olmaması, tənhalıq hissi, dərs nəticələrinin aşağı göstəricisi, oxu bacarığının sıfırlanması kimi mənfi xüsusiyyətlərin tərəfində telefon və planşetlərdən istifadə dayanır. Müasir dövrün bəlası olan telefonlardan asılılığı aradan qaldırmaq üçün hansı metodlardan istifadə etmək lazımdır? Deyişsizsə, diqqətiniz bizdə olsun. Müasir dövrdə telefon və planşet kimi rəqəmsal cihazlar uşaqların gündəlik həyatına gözlənildiyindən daha tez daxil olub. Bəzi valideynlər üçün bu cihazlar sakitləşdirici vasitəyə, bəziləri üçünsə uşaqla məşğul olmağın asan yoluna çevrilib. Amma neyropsixoloji araşdırmalar göstərir ki, erkən yaşda, xüsusilə də beyin inkişafının ən sürətli olduğu 0-6 yaş dövründə ekranla təmas uşağın psixoloji inkişafında ciddi risklər yaradır. Valideynlər düşünür ki, mən necə edim? Tamamilə qadağan da etmək olmur telefonlar. Dövrümüzdə elədir ki, hər kəsin yaşından asılı olmayaraq uşaqların əlində telefon var. Xüsusilə 0-2 yaş arası riskli dönəmdir. Bu zaman beynin ən aktiv olduğu dövrdür. Uşaqlar bu zaman canlı ünsiyyətə önəm verməlidirlər. Valideynlər uşaqlarla kontaktda olmalı, onlarla oyun oynamalı, kitab oxumalı, hətta açıq havada belə ünsiyyətdə olmalı. Onların həm zehni inkişafına, ətraf aləmlə ünsiyyətinə, sosiallaşma, yəni bir çox səbəblərə də gətirib çıxarır ki, onlar fərd olaraq, gələcəyin şəxsiyyəti olaraq böyüsünlər. 4 yaşına, 5 yaşına qədər uşağı ekrandan kənar tutmaq lazımdır. Amma bizdə təəssüf ki, ailələrdə bu mümkün deyil. Bu və ya digər səbəblərdən uşaqlar ekrana məruz qalırlar. Və məruz qalmadan əlavə, həm də orada dəyişən şəkillər, klip təfəkkürü başlayır onlarda inkişaf eləməyə. Klip təfəkkürü nə deməkdir? Dəyişən çəkici kadrlar tez-tez yer dəyişmə edəndə artıq uşaqlarda səbir, gözləmə, anlama, qavrama, düşünmə və situasiyanı yaxud da gördüklərini emal etmə proseslərində problem yaranmağa başlayır. Yenə səhv düzəltdim. Sən düzəldərsən. Erkən yaşda uşaqlarda beyində sinaptik əlaqələrin qurulduğu ən intensiv mərhələdir. Bu mərhələdə uşaqlar oyunla, üzbəüz ünsiyyətlə öyrənir. Telefon ekranı isə bu təcrübənin yerini ala bilməyən passiv stimuldur. Bu vasitələrlə uşaqlar əsasən də inkişaf dövrlərində, aktiv inkişaf dövrlərində hansı yaşda tanış olurlar, nə qədər vaxt keçirirlər, hansı oyunları oynayırlar ki, bunun nəzarətini əlimizdə tutmamız gərəkdir ki, uşaqlarda asıllıq yaranmasın və bu yalnız asıllıq yaratmır. Eyni zamanda da elə bir fəsadlara, inkişaf geriliklərinə gətirib çıxarır ki, istərsiniz ümumi psixoloji inkişaf gerilikləri olsun, istərsiniz koqnitiv sferanın müxtəlif təbəqələrində, məsələn, nitq inkişafı geriliyinə səbəb ola bilir, hansı ki, nitq insanın ümumiyyətlə inkişafının əsas göstərisidir. Əsasən də uşağın koqnitiv funksionallığına diqqət etmək lazımdır. Burada bir tərəfli ünsiyyət, uşağın həmin o texnoloji vasitələrə baxmağı, sadəcə izləməyi, orada dəyişən kadrlar, bunlar hamısı həm nitqin inkişafının geri qalmasına səbəb olur və ümumi götürəndə də əqli inkişaf geriləməsinə səbəb olur. Və bunlar qalıcı xarakter daşıyır. Daha irəli yaşlarda məktəb proqramını mənimsəmədə çətinlik çəkəcək. Nəyə görə? Çünki hesab edin ki, bizə o seçim verilib. Kitab oxumaqmı? Öyrənməkmi, hansı ki ona çətin gəlir bu materiallar, yaxud da ekrana baxmaqmı? Əlbəttə ki, uşaq ekranı seçəcək. Ekranı seçən uşağın da ailədə konflikti başlayır, məktəb dərslərində geriliyir. Nə qədər bizə valideynlər yazır və müraciət edir ki, uşaqlarda oxuma həvəsi yoxdur və bu da oxuma həvəsi yoxdursa da gətirib məqsədsizliyə çıxarır. İrəli yaşlarda da valideynlərin şikayəti olur ki, yeniyetmə yaşlarda bu adamın məqsədi yoxdur və eyni zamanda da məsuliyyət hissləri inkişaf etməməyə başlayır. Əsəbilik, gərginlik, aqressiya, danışa bilməmək, özünü ifadə edə bilməmək, səbirsizlik,
sonuna qədər dinləyə bilməmək, dinləməmək səbəbilə də anlayıb qavraya bilməmək məsələləri gətirir inkişafın birbaşa sistem olaraq insanda geriliyinin əlamətlərini göstərir bizə. Belə insanlar böyüyüb iş sahibi də ola bilirlər, evlilik də edə bilirlər, amma heç birində uğurlu ola bilmirlər. Niyə? Çünki insanın psixoloji sağlamlığında artıq problem var və kökü də kiçik yaşlardan qoyulur. Telefon və planşet məzmunlarının çoxu tez dəyişən, parlaq və stimulyasiya edici vizuallardan ibarətdir. Uşaq beyni bu cür görüntülərə alışdıqda real həyatda daha yavaş və stabil informasiyalara fokus olmaqda çətinlik çəkir. Ekrana məruz qalmaq diqqət əksikliyi simptomlarını artırır. Beləliklə, hiperaktiv davranışlara meyillilik yüksəlir. Beyin funksionallığı pozulur deyə nəyin ona lazım olduğunu, nəyin lazım olmadığını təyin edə bilmir. Bu lazımlılıq əmsalı da gecə yuxusundan öncə, bir də yuxu zamanı artıq başlayır proses olaraq baş verməyə ki, bizim default bölgəmiz beyində nəyi seçəcək, nəyi atacaq. Bizə gün ərzində nə lazımdırsa, onu seçir, beyin özü sərbəst olaraq. Nəyi bizə lazım deyilsə, onları atır və lazım olanı saxlayır. Amma uşaq beynində təəssüf ki, bu proses gedə bilmir. Çünki uşaq bilmir axı ona nə lazımdır. Ona görə də uşaqda qeyri-şuurlu asılılıq başlayır inkişaf etməyə. Orada olan səslər, rənglər, bir də dəyişən şəkillər onun diqqətini çəkməyə başlayır. Çox valideyn uşaq ağlayanda telefonu sakitləşdirici vasitə kimi verir. Amma psixoloji və neyrobioloji baxımdan bu təhlükəli vərdişdir. Gələcəkdə stress, təlaş və impuls nəzarətinin zəifliyi kimi nəticələrə gətirib çıxara bilər. Bunun davamı olaraq uşaq emosional çətinlik yaşadıqda telefonu qaçış vasitəsi kimi istifadə etməyə başlayır ki, bu da psixoloji asıllığın başlanğıcı deməkdir. Daha irəli yaşlarda əgər bu proseslərin içində böyüyən uşaqda nə baş verir? Nitq qüsurları artıq özünü göstərir, çünki düşünməyə birbaşa bağlıdır uşağın nə danışdığı, nə dediyi. Aktiv ünsiyyətdən kənarda qalır, çünki uşaq artıq valideyn hələ də işə gedirsə, öz işləri ilə məşğuldursa, uşağa yetərincə zaman ayırmırsa canlı ünsiyyətə, o zaman uşaq tamamilə qapanır həmin o texnoloji vasitələrə. Bir nevi uşaq onlarla dosta çevrilməyə başlayır, dırnaq içi dosta. Sonra nə baş verir? İrəli yaşlarda artıq mən uşaqlara rast gəlirəm ki, hansı ki 5-6 yaşlar var, onların əlindən telefonları alanda isteriya çıxarırlar. Artıq o telefondan ayrılmaq istəmirlər. Burada nədən söhbət gedir? Asıllığın şəkli artıq var. Və bunun paralelində də uşağın nə nitqi var, nə anlaması var, nə qavraması var, nə də hadisəni, şəkli emal etmə bacarıqları var. Nə də özünü ifadə qabiliyyətləri yoxdur bununla uyğun olaraq. Telefon uşaqları maarifləndirir, sakitləşdirir, amma danışdırmır. Uşaqları danışdıran yeganə vasitə canlı ünsiyyətdir. Uşaqlar ekrandan deyil də, valideynin səsi ilə, ünsiyyəti ilə, ona olan sevgi və diqqəti ilə böyüyür, inkişaf edir, nitqini, özünü güvəndə hiss edir və valideynin övladı ilə olan 5 dəqiqəlik, yarım saat olan ünsiyyəti nəinki onun ətraf aləmin olan inkişafına, hətta özünü idarə etmə, özgüvən yaradır. Xüsusilə ataların ünsiyyətini burada vurğulamaq istəyirəm. Ataların uşaqlarla vaxt keçirməsi onların məntiqi təfəkkürünü inkişaf elətdirir. Uşaqlar atalarından səs tembirini, özgüvəni öyrənirlər. Analar əzizləməklə uşaqlarla münasibətdə olurlar, amma atalar isə tam başqa bir özgüvən yaradır uşaqlarda. Oğlan uşaqlarda səs tembrinin formalaşmasıdır, özünü idarə etmədir və bir çox xüsusiyyətləri atadan götürürlər uşaqlar. Telefon daim diqqəti yayındırdığı üçün dərsə fokuslanma zəifləyir. Beləliklə, məktəb nəticələri pisləşir. Həmçinin telefon proqramları və oyunlar dopamin adlı hormonu ifraz edir. Bu, beyində mükafat sistemi yaradır. Daha çox video və oyun istəyini gücləndirir. Bu problemdən məşqçilər də şikayətçidir. Uşaqların diqqət yayğınlığından başlayaraq, yəni demək olar ki, hər bir mövzuda artıq problem yaşayırıq bununla bağlı. Bir məşqçi kimi mən göz kontaktı qura bilmirəm tələbə ilə. Fikrimi izah edə bilmirəm. Ən sadə belə hərəkəti belə göstərib ondan verim ala bilmirəm. Var fiziki yorulmaq, var zehinsel yorulmaq. Zehinsel yorulmaq fiziki yorğunluqdan daha betərdir, belə deyək. Oyun oynayırlar, gəlirlər 1 saat, 2 saat oynayandan sonra gəlirlər məşqə, məşqdə artıq o uşaq yorğun olur. Deyirəm, niyə yorulmusan? Belə baxsanda fiziki iş görməyib, uşaq belə baxanda nə fiziki iş görəcək? Amma halbuki problem yaşayırıq o barədə ki, uşaq köklənə bilmir məşqə, əsas məsələ.
Burada əsas bəli önəmli məqam valideyndir və elə burdan da müraciət eləmək istəyirəm. Açığı xahiş eləyirəm və tələb eləyirəm. Birinci öz valideynlərimdən və bütün valideynlərimdən, özüm də bir valideyn olaraq yəni bu şeyi görürəm. Övladlarına vaxt ayırsınlar. İşdən gələndən sonra çalışsınlar telefonla yox, övladla məşğul olsunlar və uşaq dəcəl olmağı normaldır. Uşağın aktiv olmağı normaldır. Onu telefon verib sakitləşdirmək lazım deyil. O təbii haldır. Uşaq öz enerjisini çıxartmalıdır. Enerjisini çıxartmaq üçün də uşaqla məşğul olmaq lazımdır. Onlara fiziki oyunlar verin, gəzməyə çıxardın, amma telefondan uzaq tutun. Pandemiya dövründə planşeti həyatımıza saldılar ki, dərsləri bundan eləsinlər. Amma yəni bugünkü gün şükür pandemiya yoxdur. Onu düzəltmək ehtimalımız var. Çünki indiki bu problem yaşayan uşaqlar çoxsa pandemiya uşaqlardır, belə deyək. Həmin vaxtda o çöl görmədilər, həyat görmədilər, qapalı şəraitdə böyüdülər, telefona məhkum oldular. Amma biz indi bu dəqiqə onu təzədən dəyişə bilərik, istəsək. Valideynlərə də burada çox böyük bir iş düşür. O işi də necə öhdəsindən gələ bilərlər? Biraz başa düşürəm, hamı yorğun gəlir işdən, amma çalışsınlar, telefondan çox uşağa vaxt ayırsınlar. Ondan sonra artıq özləri də effektini görəcəklər. Telefon və planşetlərin elektromaqnet dalğaları uzun istifadə zamanı uşaqlarda eşitmə problemi ilə yanaşı ekrana yaxından baxmaq da gözlərdə problem yaradır. Bizə müraciətlərdə uşaqlar, valideynlər gəldikdə gözlərinin hətta bir ilin içində zəifləməsi deyə şikayətlərlə daxil olurlar. Və biz də tam göz müayinələrimizi edirik və həqiqətən də onun təsdiqini tapırıq. Çünki planşetdir, telefondur, bunların davamlı olaraq mütəmadi istifadəsi gözlərdə spazm deyilən bir hal yaradır. Və uşaqlarda da göz əzələləri çox elastik olduğuna görə bu spazma meyillilik də onsuz da çox olur. Və spazm olduğu zaman da gözdə yalançı miopiya dediyimiz bir hal yaranır. Bu nədir? Yəni uzağı zəif görmə halı. Biz müayinəni etdikdə təbii ki, gözü ətraflı yoxlayırıq, gözə xüsusi o spazmı aradan qaldıran damcıları tökürük. Hətta yarım saat, bir saatın içində rəqəmlərin nə dərəcədə dəyişdiyinin şahidi oluruq. Yəni bir çox rastladığımız halda uşağın gözündə üzvi xəstəlik yoxdur. Yəni orqan sağlamdır. Sadəcə funksional bir problem var. Yəni gözlərin aşırı istifadəsinə bağlı akkomodasiyanın spazmı var və bu spazmda uşaqların gözündə bir uzağa görmə zəifliliyi, dumanlılığı yaradır və bir də bu spazm dəyişkən olduğuna görə də gün saatlarına görə də dəyişə bilir. Məsələn, bəzən gərgin olduqları vaxtda daha çox aşırı istifadə etdikdən sonra spazm artdığına görə çox, yəni dumanlı görmə müşahidə edilir. Yenə də uşaqların məktəbə qədərki dövrü düşünürəm ki, valideynlər tərəfindən tənzimlənə bilər. Ona görə məhdudiyyətləri qoymağa məsləhət görürük. Məsələn, 3 yaşına qədər uşaqlarda hətta biz yarım saat müddətində uzağı telefon, planşet istifadəsinə icazə verə bilərik. 6 yaşa qədər dövrdə uşaqlarda isə 1 saata qədər maksimum planşet, telefon istifadəsinə biz izin verə bilərik. Məsələn, hər 20 dəqiqədən bir gözə fasilə verməyi tövsiyə edirik. Yəni bu necə aparılır? Hər 20 dəqiqədən bir 20 saniyə gözləri yummaq, 20 saniyə uzağa baxmaq. Yəni bu qısa bir fasilə belə, çox qısa, hətta saniyələr sürən fasilə belə gözün yükünü bir qədər azaldır, kömək edir gözün nəmlənməsinə ki, göz yorğunluqları da bir qədər azalsın. Kompüter, telefon və planşetlərin aşırı istifadəsindən, davamlı, yəni istifadəsindən quru göz sindromu əlamətləri arta bilir. Bunun da səbəbində əslində nə durur? Biz normalda gözümüzü saniyələr içində qırpmalıyıq ki, gözümüzün ön nəm təbəqəsi öz-özünü bərpa etsin. Ancaq planşetə, telefona və yaxud da kompüterə baxdıqda fikrimiz, diqqətimiz orada olduğuna görə göz qırpmalarının sayı azalır. Və göz qırpmalarının sayının azalması da quru göz sindromunun əlamətlərinin şiddətlənməsinə səbəb olur və göz rahatsızlığını artırır. Ekspertlərimiz deyir ki, uşağa ekran limiti qoymaq istəyən valideyn əvvəlcə öz telefon davranışlarını tənzimləməlidir. Qəhrəmanımız gənc ana Həvva xanım övladlarına telefon və planşetlərdən maraqlı metodlarla uzaq tutmağa çalışır.
uşaqlarımda hər ikisində də 3 yaşından etibarən şəxsi mobil telefonları var və 3 yaşından etibarən özləri öz limitlərini təyin edə bilirlər. Necə? Əgər bir evdə, bir ailədə ana və ata özü telefon alüdəçisi deyilsə, uşaq da telefon alüdəçisi ola bilməz. Siz telefonu uşağa necə təqdim edirsiniz? Əgər siz bu aləti uşağa oyuncaq kimi təqdim edirsinizsə, bu sona qədər də belə olacaq. Siz gözləməyin ki, o uşaq o alətdən hər hansı bir araşdırma, öyrənmə, bilgi məlumatlanma vasitəsi kimi istifadə etsin. Ümumiyyətlə fərqli proqramlar var, hansından ki, siz uşaqların davranışlarını, hansı proqramları yükləyə bilərlər, hansı proqramları yükləyə bilməzlərlə bağlı özünüz qadağalar verirsiniz. Təbii ki, körpə yaşında siz demirsiniz ki, mən buna nəzarət edirəm. Çünki bir yerdə nəzərə almalısınız ki, uşağın inkişaf edən bir egosu var və siz o egonu daim valideyn nəzarəti, valideyn kontrolu olaraq etdiyiniz zaman bu dəfə uşaqlar sizdən nəyisə gizlətməyə və davamlı yalan deməyə başlayacaqlar. Çünki orada bir qorxu faktoru var. Mən necə edirdim? Uşaqlar körpə vaxtlarından 2 fərqli proqramım var idi. Bir, planşetin özü zaten buna icazə verirdi ki, öz interfeysi, orada bir yaş limiti qoyum və mən deyirdim ki, bax, planşet icazə vermir. Sənin planşetindir, sənin yaşına uyğun icazə verir. Mənim planşetim mənim yaşıma uyğun icazə verir. Və o, onun qadağa qoyduğunu anlayırdı. Ana qadağa qoymur, qadağa qoyan alətdir. Və orada avtomatik uşaq mənlə hər hansı bir savaşa girə bilmir. Mən də buna nəsə edə bilmirəm. Bax, görürsən, alət bizə icazə vermir ki, sən o proqrama daxil olasan. YouTube kimi platformalarda da yaş nəzarəti tam edə bilmirsiniz. Hətta deyirlər ki, YouTube Kids var, amma sizi əmin edim ki, bugün orada elə videolar var ki, təəssüflər olsun ki, bunu uşaq heç bir halda izləməməlidir və mütləq şəkildə kontrolda olmalıdır. Necə olur? Sənin yüklədiyin tətbiqə baxırsan ki, uşaq bu linkdəki bu videoya baxır. Ona limit qoyursan və avtomatik olaraq uşağın planşetində o video limitə düşür. Dolayısıyla sən birbaşa müdaxilə eləmədən həm də uşağın bütün planşetini nəzarətdə saxlamış olursan və ona saat limiti qoyursan, dəqiqə limiti qoyursan və planşet avtomatik olaraq bloklanır və deyirsən, görürsən, bugünlük planşet sənə bu qədər icazə verdi baxmağa. Ona görə də davam edə bilmərik, təəssüf. Əslində hər şeyi sən edirsən valideyn olaraq, amma uşaq bunun fərqində olmur və düşünür ki, bunu planşet edir. Balaca oğlum həddindən artıq videoların təsirinə düşməyə başlayırdı. Misal üçün, deyək ki, orada əsas qəhrəman hoppanırdı, düşürdü və s. təhlükəli hərəkətlər eləyirdi. Və biz onda sadəcə planşeti götürdük və bir izah eləyirik ki, Əmir, bax, hal-hazırda sən o qəhrəmana əsasən belə-belə davranışlar eləyirsən. Bu Əmir deyil, biz bu Əmiri tanımırıq və bu Əmiri heç sevmədik. Və buna əsasən də sən planşetə bir həftə qadağa qoyulur. Və bir həftənin sonunda o davranışı dəyişdiyi müddətcə siz ona xatırlatma edirsiniz. Misal üçün, mən ona xatırlatma edirdim. Əmir, görsən, səndə davranış necə dəyişdi? İndi sən başa düşürsən, amma pis videodur deyəndə əslində səni nədən qorumağa çalışırdı və əslində niyə buna pis deyirdi? Yəni, bir növ uşağa icazə verirsiniz ki, o başa düşsün ki, valideynin pis dediyi şey niyə pis idi? Sən bu videolara baxırdın deyə, bir həftə əvvəl sən heç aqressiv idin, hər şeyə əsəbləşirdin. Biz başa düşmürdük ki, sən niyə əsəbləşirsən? Amma bax, bir həftə keçibdir və sən o videolara baxmırsan və sən əsəbləşdiyini görürsən və uşaq da o anda deyir ki, yox, mən indi başa düşdüm. Demir, sən mənə qoymadın, mən gedib acığa, inadına ona baxacam. Qadağa əvəzinə izah tərəfdarıyam, müqayisə tərəfdarıyam və göstərmək tərəfdarıyam ki, bax, belə idi, belə oldu. Bu zaman həqiqətən də bu davranışlar bir daha təkrarlanmır. Yaxşısı budur. İşimiz həyatda bilməli olduğumuz vacib məqamlara aydınlıq gətirməkdir. Araşdırmalar göstərir ki, uşaqlar 8-12 yaşda gündə təxminən 4-6 saat ekran qarşısında olurlar. Və bu yaşda smartfon sahibi olmaq daha çox yayılıb. Uşaqların 60-75% telefon olmadıqda narahatlıq və stres hiss etdiyini bildirir. Nomofobiya adlanan bu hal telefonsuz qalmaq qorxusu ilə bağlıdır. Müasir dünyada rəqəmsal savadlılıq çox önəmlidir. Unutmayaq ki, telefonlardan düzgün istifadə uşağın gələcəkdə texnologiya ilə daha rahat işləməsinə də kömək edə bilər.
Valideynlərə tövsiyəm odur ki, uşaqlarla zaman keçirmək onların ümumi inkişafıdır, nitq inkişafıdır, hərtərəfli inkişafına kömək edir. Gün ərzində artikulyasiya aparatını inkişaf etdirə bilərsiniz. Yəni dil hərəkətləri, dili sağa-sola hərəkət etmək, şam üfürmək, şarı üfürmək, pambıq üfürmək, ev şəraitində bildiyiniz nələr varsa, onlarla uşağınızın nitqini inkişaf etdirə bilərsiniz. Qarabaşaqdır, makarondur, bunları yığıb kiçik motorikasını inkişaf etdirə bilərsiniz. Çünki barmaq uclarında olan reseptorlar birbaşa beyinlə əlaqəlidir. Bu da beyinə gedən siqnalları oyadır, uşaqların tez bir zamanda danışmasına kömək edir. Uşaqlar yatmamışdan qabaq onlarla xüsusi musiqilər, sakitləşdirici musiqilər də onların beynini aktivləşdirir. Əzizləmə, gözəl sözlər demək və səbirlə yanaşma. Və unutmayaq ki, səbir və sevgi nitqin açarıdır. Yalnız dərs oxumaq və telefon arasında seçimdə qalanda uşaq yenə də telefonu seçir. Amma elə aktivitələr var ki, elementar təbiətdə gəzməkdir, təbiətin indiki halını fəsildən asılı olaraq təhlil etməkdir, valideynin, yanında olan böyük insan kimdirsə, uşaq baxıcısıdırsa, hər kimdirsə, bacısıdır, qardaşıdır, uşağa təbiət haqqında məlumatını verməsini, uşağı təbiətlə tanış etməsini, addım atmağın nə qədər onun xeyrinə gəldiyini uşağa anladandan sonra başa düşürsən ki, uşaq artıq fizioloji yorulub, gələndən sonra artıq telefona vaxtı qalmır, oyuna vaxtı qalmır, enerjisi qalmır. Çünki uşağın tutum səviyyəsi böyükdəki qədər deyil. Daha sonra uşağın nəyə baxmağına mütləq bir şəkildə nəzarət etmək lazımdır. Amma uşağa əgər qadjetlərə kiçik yaşlardan tanış vermişiksə, onlara birdən-birə bunlar yaxşı deyil deyib əlindən almaq da düzgün deyil. Çünki uşaq o formada da aqressiya göstərməyə başlayır. Niyə? Çünki öyrəşdiyi şeyi əlindən alırsan, onun xoşuna gələn bir şeyi əlindən alırsan, baxmayaraq ki, bu onun zərəridir. Uşaq zərərlə xeyir hardadır, onun sərhədlərini bilmir. Ona görə də belə proseslərdə böyüklər aktiv iştirak etməlidirlər. Məsələn, ev şəraitində uşaqlarla anlayıram ki, valideynlər yorulur, işə gedir, amma evdə olan valideynlər yaxud da işdən gələndən sonra uşaqla yarım saat bir rəsm çəkməyə zaman ayıra bilərlər, rəngləmələr edə bilərlər. Yəni uşaq gördüyünü öyrənir, deyiləni yox gördüyünü. Çünki bizdəki şikayətlərdə də ən çox bunu eşidirik ki, uşağı qopara bilmirəm. Uşaq telefondan qopmur. Uşaq telefondan öz-özünə qopmayacaq. Uşaq oyundan elə-belə qopmayacaq. Gəlin boynumuza alaq ki, hər birimiz nə qədər çox sevməsək də, istəməsək də müəyyən qədər telefonlardan asılıyıq. Çünki hətta bəzən əlimizə atıb yanımızda görməyəndə belə telefonu özümüzdə narahat oluruq. İndi bu asıllıq axınının qarşısını almaq mümkün deyil, amma onu dəstəkdə saxlamaq olar. Kompüterin, planşetlərin biz mənfi, neqativ tərəflərindən bəhs etdik. İstərdim həmçinin digər xeyirli tərəflərindən də bəhs edək. Bəzi göz xəstəlikləri var. Bu ambliopiya deyirik biz buna. Bu nədir? Məsələn, gözün bayaq bəhs etmişdim, funksional olaraq yorulması, funksional xəstəliklər. Amma bəzi göz quruluşları var ki, bu gözlər ambliopiya diaqnozu qoyuruq. Bu nə deməkdir? Göz tənbəlliyi. Yəni gözün xüsusi bir formada quruluşu olur doğumdan və o göz quruluşuna görə də gözdə bir növ funksiya azlığı yaranır. Məsələn, beyin bir gözü istifadə edir, digər gözü isə kənara atır və o gözlərdə də zəiflik inkişaf edir, sonra çəpliklər yaranır məsələn uşaqlarda və bu halın müalicəsində də biz yüklənməni veririk zəif görən gözə. Hətta elə bir müalicə metodu da var, bağlama müalicəsi deyirik biz buna, patch metodu. Yəni sağlam görən gözün bağlanması və ki digər göz, yəni o biri gözün dəstəyi olmadan özünə düşən yükü daşıya bilsin. Və belə olan halda hətta planşetlərdə xüsusi proqramlar da var. Elə Lazy Eye məsələn deyilən bir proqram var Apple proqramında. Onlarda olan o göz yükü, göz çalışmaları belə müalicəvi məqsədlə istifadə oluna bilir. Və yaxud da hər iki gözdə də zəiflik struktur olaraq varsa, bəzən hətta növbəli bağlama veririk. Bir gün bir gözün bağlanması, digər gün digər gözün bağlanması və bağlandığı müddətdə də tutaq ki, yaxşı görən göz bağlanılır ki, zəif göz görsün. Hətta biz tutaq ki, 2 saat gözün uzağa olan məşqlərini veririk ki, uzaq məsafədən hətta televizora baxa bilər, gəzintiyə çıxa bilər, yəni göz görsün hər məsafəni. Və 2 saatda hətta yaxın, yəni telefon, planşet üzərindən bir oyunlar və s. veririk ki, gözün əzəliləri
işləsin, aşırı işləsin ki, gözdə bir növ tənbəlliyi önləmiş olaq. Bunları da biz aparırıq uşaq yaşlarında. Yəni böyük insanlarda göz tənbəlliyi müalicəsi onsuz da aparılmır, effektsizdir. Yəni uşaq yaş dövründə bax bu cür valideyn dediyim kimi həkim müayinəsindən sonra həkimin izni ilə və verdiyi, hətta uşağın yaş dövrünə görə də bu planşet istifadəsi xəstəliyə görə də hətta dəyişə bilir. Bəzən 2 saat veririk bağlamanı, bəzən 4 saat, bəzən 6 saat. Onlar hamısı həkim tərəfindən düzgün qaydada tərtib olunmalıdır. Açıq hava oyunları, kitab oxumaq, hekayə danışmaq, yaradıcılıq fəaliyyətləri, rəsm, musiqi, Lego qurma və digər məşğələlər, ailə ilə birgə oyunlar, həmçinin gündəlik ekransız saatlar təqvimi yaratmaq olar. Bilin ki, uşağın ekranla təması mütləqdirsə, bunu birlikdə izləmək və ya sonradan həmin məzmun haqqında danışmaq uşağın media savadlılığını da artıracaq. Sökülüb hə bu paltarı. Qəşəngdir amma. Artıq bildik ki, telefon və planşet istifadəsi az miqdarda və valideyn nəzarəti ilə olmalıdır. Gələn həftə yeni araşdırmamızla evinizin qonağı olmaq diləyi ilə. Hələlik! Hələlik!